Demək, expand file, collapse file nədir? Baxın, expand filedə klikləyəndə mənə belə bir seçim açır ki, deyir ki, bioqrafiya janrında olan məlumatların hansı digər məlumatlarını görmək istəyirsən, expand edə bilirlər. Mənə lazımdır nə? Bioqrafiya janrında olan məlumatların, tutaq ki, belə deyək, hansı illərdə buraxılışın çəkildiyini görmək istəyirəm. OK dedim. Baxın, gəldi mənə açdı nəyi? Hər bir, belə deyək, janrın hansı ildə çəkildiyini göstərmiş olacaq. Aydındır? İndi bu buraxılış ili siz burada ay görə bilərsiniz. Bunun növbəti dərsdə qrup, anqrupda baxacaq nədir? Ki, illəri görmək istəyirsə, yarısından götürüb bura filtr atacağım və buraxılış ilini buradan çıxardacağım. İlləri görmüş olacaq. Aydındır? Lap daha da dərinləşdirmək istəsəm, misal üçün 2011-in üzərinə gəldim və 2011-in üzərində expand desəm, yenə burada mənə göstərəcək. Bioqrafiya janrında çəkilən, 2011-ci ildə bioqrafiya janrında çəkilən filmlər, expand dedim. Hansı ölkələrdə çəkilib, onu görmək istəsəm və OK desəm, baxın, gəlib mənə artıq illərin ölkələr üzrə olan göstəricilərini də göstərmiş olacaq. Aydındır? Collapse desəm, həmin mətnləri artıq collapse etmiş olacaq. Yəni bir növ geri qaytarmış olacaq.